Emmenize salam. Yine ben şu ayda təzə edən Android telefonlar üçün edən təzə programmam sizə qor qızacaq. Ol programma sizə öyrən gerektir. Ol programma da siz həmmə dünyanın əxli yurtların pullarını xasaplab biləyiniz. Onu ulanmaq üçün siz Play Market'a giriyiniz. İ poiska valyutni kalkulyator deyib yazıyiniz. Valyutni kalkulyator. Valyutni kalkulyator. Yine bu ştayda mən də iyəm yazıbdur, basiyan. İştayda kəm programlara çıxı ki, ünslü olun. Edil ştayda yaşıl, yaşıl görünüşlü programma, yine plus, dengdir, köpürtmək, i dolarım neməsi görünüb duran yaşıl zınaqlı şul programma mənkidir, mən təzə edən programmamdır. Yine ştayda ustanavit deyəndə basiyanız, ya da olması, tanışıb biləyiniz, okab biləyiniz bu programmalarda, suratını qoyub biləyiniz. Apisaniya deyəndə basıb, nəyəmələr vardığını şu programma barada rus dilində okab biləyiniz. Ve ustanavit deyənlə basıyaz, qaraşıyaz. Bərdə sizin internet tezliyinizə bağlı, haçan ustanav qab olacağı. Qaraşarız. Yine ştayda bizdə yəm ustanav qab oldu, atkredit deyənlə basıyaz. Bu programı işləmək üçün sizə internet gerek olayan, əm üçün deyilsə, dünyanın əxli yurtların pullarını internetdən alıb, kurslarını hasaplaya. Yine biz ştayda Özbekistan deyib çıxdı. Bir yönə sizinki başqa yurt olsa, ütkədib biləyiniz. Biz Türkmenistan saylab biləyiz, ya da Rusiyan saylab biləyiz. Dominikana, bir gedən yurtlar var. Yine Fransiya, Finlandiya, İslam yurdunu saylab biləyiniz. Biz ştayda misal üçün gəlin Rusiyan saylanı. Ştayda Rusiyan tapiyası yazır. Yine Rusiya deyib dur. Rusiya vasiyas, i qaytadan yine Rusiya, Rusiyan kurslarını çıxarıyor. Bərdə USDT deyəni dolları bölüyor, siz biləyiniz, euro, i funt sterlingov. Ştayda yazılıb dur, 1 doların şumat, edil şumat, 74 rubl 90 kopeyk. İ ştaya basıb, açıqlayın, o qat biləyiniz bu pul var adı. O valyuta deyən yerdə nazivanya valyutu, pulun adı, pulun kodları, i Xaysi yurdun pulu ekenliği strana deyən yerdə yazıqdur. İyi ştayda günü bistri kalkulyatorda xasaplab biləyiniz. Nəprimer, siz biləcəksiniz 50 min rubl nəyəçə dolar bu olacaqdığını. 50 min rubl 667 dolar bu olaydı şumad. Ya da olmasa, yinə bəri biz qoşub biləyiz. Dabavit valyutu deyənlə basiyanız. Armeniyan dram pulunu qoşalı. Dırxam qoşalı. Və Azərbaycan manatı. Bir nəyəçə islendik pulunuzu qoşub biləyiniz. İştaya poiska yazıb biləyiniz. Nəprimer, Türkiyənin pulunu gözləyəlim, yine Türkiyənin pulu çıxdı, Türkmenistan manatı çıxdı, barını qoşalı. Yine barını siz ştayda indi qoyub biləyiniz. Bu sizin saylan neməniniz, həmməsi proqramdan yadında qalıya, açıb yapsanız da sizdə hər gecə şu kursları qoyub gözləyib duruyor. Eğer de, nəprimer, sizə şu funt sterlinga gerek olmasa, udal edib biləyiniz, udal etmək üçün prost üstünə basıb duruyanız, birazraq vibrasiya veriyasını telefonunuz, udal edəcək mi deyib çıxı ki, daha deyəndə basıyanız, o da gitdi ya, gərəkdən pulu udalət edib biləyiniz. Belə geçirəniz, indi ştayda sizin saylan pulunuz həmməsi ştayda çıxıb duruyor. Nəprimer, Azərbaycanın manatında xasaplacaq olsanız, 6000 manat deyəli, nəyəçə olacaq deyirsiniz, enter basıyanız. 6000 manat rubldan nəyəçə, dollardan nəyəçə, euroda, Türkmenistan manatında, Türkiyənin lirasında qonu xasaplayaq. Ya da olmasa dollar, 1500 dollar nəyəçə olacaq. 1500 dollar. Nəyəçə boylandığını əxli pullarda qorq əziyyə. Hökmən, ustanavqa edin, yaxşı güllərdə olanım. Və bu proqramma Play Market-də 5 yıldız qoymanı yadından çıxarmın. Play Market-də giriyəniz, şu proqramma, demək, strancası açılan vaxtı gözləyiniz, ştayda yoxorda, aşaqda 5 yıldız qoyla qoyyanız. Öz fikrinizi yazıyanız şu proqramma barədə. Apublikavad deyənə basıyanız. Qatova basıyanız. Yine şeylə qoyyanız. Ünüs verəniz üçün sağ olun. Siz bu videoyu imoda qoruyan olsanız, soraq qoruyan olsa sizdə imoda bana yazıb biləyiniz. Ya da olmasa YouTube-da zatda qoruyan olsanız, ya da Instagram-da qoruyan olsanız, komentariyalarda sizin istəyən soranıza cavab veririz. Sağ olun.